Salam. Biləcə Vahid gətirmişəm. Harda? Vəliəsdə Pərvinə İstamidə. Məndən təşrif gətirin içərisinə baxaq. Buyurun. Salam, çox xoş gəlibsiz. Pərvin Ehtisami deyik. 165 metr. Sexat. Aşpazxanamız məndən təşrif gətirin. Tamamen kabinetهای antifinger İtalya istifadə olunubdur. Bir dənə gözəl materiallı kabinet. Nurgirliyimiz sərtasərdir, balkonumuz ideal bir balkondur. Kənaflarımız, nur pərdazilərimiz, tamamen divarlarımızın işləməsi amadədir. Buranın 3 dənə otağı vardır. Bir otaq məstir, hər üç otaqda komod divarısı vardır. Məndən baxın, təşrif gətirin, görün. Buradadır. Bir daha komod divarı orada oturubdur. Nur girliyimiz oradandır. Otaqlarımızın biri buradır, turbin oradır, göstərdim. Komod divarısı var. Bir otağımız buradır, məstirdir. Komod divarısı var, məstirdə də göstərdim. Servisi ümumi və hamam fərəngi bir dənə oradadır. Bu da hamamımızdır. Ruşi yox fərəngisi. Yenə mənə sualınız olsa, direktdə bizdən soruşa bilərsiniz.